Salamlar. Yeni bir gündə xoş gördük hər birinizi. Biz həyətdəyik, gəzməyə getməyə hazırlaşırıq. Bu da Banu. Sevimli Rəştə xalasını görüb, sevindiyindən bilmir neynəsin. Bugün Moskvada Hindistan günləri keçirilir. Yəni, Dehli bazarı Hindistan festivalı şəklində keçiriləcək. Və biz ora getməyə hazırlaşırıq. Bura metro Bauminskdan çıxmışıq. Getdiyimiz yer mədəni işgüzar mərkəzlərdən biridir. Yəni həmin bazar, Dehli bazarı bugün orada fəaliyyət göstərəcək. Əslində hər yay müxtəlif ölkələrin festivalları keçirilərdi Moskvada. Bu il karantin səbəbi ilə təxirə salınıb hamısı. Amma belə Hindistan Dehli bazarı nəcəbsə saxlanılıb. Hər ilkindən daha kiçik miqyaslı olacaq, amma yenə də getməyə dəyər düşünürəm ki, gəzdiyimiz yerlər Basman rayonudur, qədim Moskva küçələridir, hansı ki, qədim dövrdə çörəkçiliklə məşğul olub bu küçələr əsasən insanların məşğuliyyəti və həmin adresdə Basmanlı Dvor adlanır. Gedək görək, bizi bugün necə bir gün gözləyir. Özümə də çox maraqlıdır, çünki həmişə belə tədbirlər parklarda keçirilirdi. Bugün bağlı məkanda keçiriləcək. Artıq gəlib çatmışıq. Bura getdiyimiz ünvanın həyətidir, bağçasıdır. Daxil olduq. İlk qarşımıza çıxan bu hintli kişi oldu. Yerə çoxlu dəmirdən, metaldan amuletlər yığıb. O qədər çoxdur ki, belə baxıb seçir cəmahat, kim hansını istəyirsə, bunlardan özləri üçün bujiteriyalar düzətmək mümkündür və yaxud klon kimi işlətmək mümkündür. Deməli ki, bu amuletlər haqqında danışır, onların sehirli gücləri, magiyaları haqqında bəhs edir, tarixi haqqında danışır, hind magiyaları haqqında. Bu amuletlərin tilsimli gücünə inamam yoxdur. Amma maraq üçün uşaqlara bəzək əşyası üçün baxıb seçə bilərik. Düşünürəm ki, baxın, belə fiqurlar var. Ağacdır, heyvan fiqurlarıdır. Müxtəlif dini məzhəblərə aid olan amuletlər var. Bunlara inanmıram, amma təbii daşlara o qədər çox inanıram onların faydalı cəhətlərinə. Deməli, uşaqlar özləri üçün seçiblər, qiymətini soruşuruq. Deyir ki, bunun qiyməti budur ki, kimin ürəyindən nə keçir, həmin məbləği verə bilər, nə qədər istəyirsiniz. Yəni, nəzir kimi, sədəqə kimi. Siz deyir, şərq uşaqlarısınız axı, siz sədəqə nədir, başa düşməlisiniz. Biz bu fiqurları seçdik. Daha buradan aralandı, ürəyim sıxıldı bu kişinin söhbətlərindən. Getdik başqa yerə, belə Hindistan şalları satılır burada. Burada yenə əl işləridir, qolbaqdan, muncuqdan düzəllənmə işlər satılır. Burada isə belə kiçik masaj alətləri satılır. Əl işləri, sumqalardır, çantalardır, işləmə və çaylardır, çay növləri, müxtəlif Hindistan çayları satılır. Burada kosmetika hissəsidir. Deməli, zər atırsan, hansı rəqəm düşsə, 2 dəfə atırsan, onun cəmini 2-yə vurub, həmin rəqəm alınan ədəd sayda sənə skitka edirlər. Məsələn, 1-7-1-4 atdınsa, cəmi 11, 2-yə vurur, 22% alacağın şeyə sənə endirim edir. Biz burada ən böyük faiz, hamımız zər atdıq, ən çox 34% indirimə düşdük, 34%-də bir ədəd krem aldıq. Banu yenə fəallıq göstərir ki, mən də zər atmamışam hələ. Bir də belə kartlar var, onların dizaynı silib hədiyə indirim faizlər qazanırsan. Buradan ayrıldıq, burada isə kofi və çay, Hindistan kofesini, çayını dadmaq imkanı verirlər, yəni degustasiya üçün. Uşaqlar sevmədilər, şirin olmadığı üçün, amma mənim xoşuma gəldi. Çox belə qəribə təxli dadı var, yəni həmin kofi acılığı çox hiss olunmur, amma qeyri-adi tam gəlir. Burada isə mango püresidir. Hindistanlılara məxsusdur. Mango püresi. Hazırlayıblar yenə.
Burada ədvalar, ədviyyatlar satılır. Bu da İlyas nəsə götürüb, bilmirəm nədir, tam dadına baxar. Görək nə dadına oxşuyur. Ну, сейчас попробуем. Надо? Дай попробовать. Сладости очень вкусные. Я тебе тоже, даже... мама. Что это, гумра? Давай, кушай. Бери, мне добавим до дна. Что там? Я не хочу на попу. Халва дады джалер, были. Зенджафилли. Зенджафилли. Yox, sarı çöç, sarı çöç. Kusma, nə tərdir, qəşək dadır bana. Da. Atan sağmam. Adəbəm. Kurmaları da qoyublar, dedi sarı çöçün. Şafran yiyiz. Burada isə müxtəlif çörək növləri var, Hindistanlara məxsus. Müxtəlif buğda növləri ilə dənli bitkilərlə tərkibində. Amma sizə deyim ki, o qədər çörəkləri dadlı idi. Bilmirəm, biz acmışdıq günorta idi. Ona görə yoxsa ümumiyyətlə çox dadlı idi. Uşaqlar da ötüb keçib getdilər dadına baxmağa. Bölüb yığıblar ki, cəmaata göstəriş üçün. Bura isə qolbaqlar, boyunbağlar, bijuteriyalarda ən sevdiyim məkanlardan, yerlərdən biri. İndi hazırda bunları çox deyinmirəm, amma vaxtında daha çox istifadə edirdim. İndi belə baxmaq üçün verirəm. Amma qızlar üçün bir neçə qolbaq aldıq buradan. Bir də özüm üçün xına aldım. Deməli, qırmızı və qara xınaları vardı. Mən bir qırmızı aldım, qaranı da hədiyyə verdilər, çox sağ olsunlar. Yenə dözə bilmədim, bir də belə üzvü seçdim özümə. Bu hansısa təbii daşda, adı yadımda qalmadı, kişi dedi. Demək, bu xınanın birini 1 manat 20 qəpik almışam. Gələn kimi tez əlimi bəzədim və qərara gəldik ki, bu gün də Hindistan yeməkləri ilə nahar edək. Hərəmizə belə bir porsu, bir nəfərlik düyü aldıq. Börünə də qarnir kimi belə püre şəkildə bir şey idi. Bu nəsə toyuq ətindən olanı seçdik. Həm də dedik, acısı çox az olsun. Düyüsünü yedi uşaqlar. Bu o qədər də xoşumuza gəlmədi, nə yalan deyim. Demək, yeməkləri zəngin idi. Müxtəlif ispanaqdan, nədirsə hansısa tərəvəzlərdən, amma çox su püre şəkildə idi. Uşaq yeməyini oxşuyurdu. Burada isə insanların gözü qabağında qara çüngütdən yağ çəkib satırlar, şeyə yığıb. Çüngüt bilirik ki, ən çox Hindistanda bitir. O qədər də faydaları var ki, ürəyi qüvvətləndirir, yuxunu normallaşdırır. Kosmetologiyada istifadə olunur, travma ağrılarını kəsir, iltihab əleyhinə. Qanda qlükozanı aşağı salır şəkər xəstələri üçün. Yəni, çox xeyirli bir şeydir. Ona görə belə alır insanlar. Və burada Hindistan şalları, onların stilində olan çantalar, hər yandan buxur iyi, artıq buxur iyi bizi elə tutub ki, hər yanda buxur yandırıblar, bir də ətirlərinin xüsusi belə iyiləri var. Bu dəfə buxur almadım, keçən ildən aldığım buxur hələ də evdə durur, çoxsunu yandırmamışam. Bu isə Hindistan ətirləridir. Bir neçəsinin ətirini baxdım, həqiqətən yaxşı ətirlər var aralarında. Təbii yağlardan hazırlanıb çoxsu. Gül yağlarından. Burada isə bitkilərin pastalarıdır. Yəni, krem şəklində düzəldiblər. Məsələn, bir neçəsinin tamına baxdım, həqiqətən çox dadlıdır. Yəni, bunlar immuniteti gücləndirmək üçün satılır. Balla olan qarışıqlar da var, balsız olanlar da var. Və indi burada hind rəqsləri göstərəcəklər. Bizi salamlayır, qonaqları. Və təqdim eləyir, kim necə rəqs edəcək, hansı rəqslər olacaq.
Deməli, Hindistan rəqsində hər elementin öz mənası var, öz andamı var, hər hərəkətinin. Qız bir-bir onların hamısını izah edir, adlarını sayır, başa salır. Çox uzun söhbət edir, mən bütün videonu əlbəttə çevirir və izləyə bilməzdim. Калпавриша, тот, кто сидит под древом желаний. На роскошном троне Талат-Хи-Таун. Ума, рядом с ним его мать Ума. Ума – это супруга Господа Шивы, она же Парвати. Ума-Путра, она любит своего сына. Рядом с ним также его отец, величественный Господь Шива. Спасибо, Елена. Konsertdən aralandıq, qutardı artıq. Birazdan Master Hindistan rəqsləri başlayacaq, yəni istəyənlər üçün rəqs öyrədəcəklər, ona dayanmadıq. Burada Hindistan paltarlarıdır. Onların elə bir xüsusi görkəmi yoxdur, amma materialları çox sətindən, pamukdandır. Yəni materialları çox xoşuma gəldi. Donların hamısı daha doğrudur. Baxın, belə donlar. Bunlar 700-800 rubl. Bu kızın ayındakı 600. Burada isə məşhur Hindistan sariləri satılır. Sarilər yenidən bijuteriyalar. Bu da onların stilində olan mebellərdir. Mebel dəstləridir. Belə işləmədi çoxdur. Artıq çıxdıq Hindistan festivalından. Düzəlirik yola, görək hara gedirik. Yaxşı. Qumral gəl. Eyni yolla qayıdırıq metroya tərəf. Metrodan yol üstü Arbatda çıxmaq istəyirik. Çıxıb biraz şəhəri gəzərik. Yenidən burada Basman küçəsindəyik. Deməli, bu küçə o qədər böyükdür ki, bu küçədə 10 dənə metro stansiyası 30-dan çox kilsə yerləşir. Yəni, təsəvvür edin böyüklüyünü. Bu isə yeraltı keçiddir. Yenə çox sevdiyim bir musikçilər yığışıblar, qrup yığışıb. Baxın, nə gözəl ürəkdən ifa edirlər. Bravo onlara, həqiqətən o qədər ürəyimizi açdılar, o qədər çox ürəkdən ifa elədilər, ləzzət elədik uşaqlara da, bizə də çox xoşumuza gəldi. Yarım saat belə dayanıb dinləmişik onları. Bir də belə küçədə rəngli boyalarla rəsm əsəri işləyən rəssamın işini sizə göstərmək istədim. Belə
şüşədəki boyalarla işləyir. Sonda o qədər gözəl rəsm alındı ki, yəni necə cəld edir, amma indi sizə sonluğu göstərəcəm. Baxın, sonda belə megapolis alındı. Planetlər, ulduzlar, hündür göydələnlər çox gözəl alındı. Bu da Banudur. Yenə də şəklimi çək və pozalar verir. Bugünkü günümüzdən də bu qədər. Çox maraqlı təəssüratlarla evə qayıdırıq. Çox şükür ki, maşınla qayıdırıq yenə. Çünki artıq yenə yorğunuq. Yollarda yorulmuşuq. Uşaqlar da arxada əyləşiblər. Və bizdən bu qədər bugünlük. İzlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirik. Videomuzu bəyənməyi, bəyən işarəsinə basmağı unutmayın. Xahiş edirəm. Bizə dəstək olduğunuz üçün minnətdaram. Gələn videolarda görüşənə dək. Sağ olun, sağlıqla qalın. Hələlik.